Salam əziz Rusiyada yaşayan əziz soydaşlarımız. Bugünkü günlərdə siz çox böyük təşviş halındasınız və habelə başqa qara millətlər. Rusiyanın planını məncə, mənim fikrimcə, analizlərimcə və hisslərimcə sizlər üçün izah edirəm. Bugünkü gün bəli, aparacaq olan adamlar ehtiyatda olan maxilərdir, ofiserlərdir. Siz qalan uşaqların aparmağından qorxmayın. Təşvişə düşərək tez bazar onları ölkədən didərgin salmayın. Bugünkü gün ölkədən qaçanlar sabah sizin yanınıza ölkəyə qayıda bilməyəcəklər. Sonra çətinlik yaradacaqlar. Məcburən onlar qayıdandan sonra bir gün neçə müddətdən sakit olduğunu görəndə qayıdacaqlar və ondan sonra zapret qoyacaqlar çıxmağa. Məcburən sonra tutub aparacaqlar. Bu mərhələ, hal-hazırdakı mərhələ, kaçış mərhələ deyil. Bugünkü gün kaçmamalısınız. Ruslar bugünkü gün spesial növbəri qərarlar vererek təbii ki, qaraların oradan kaçmağına şərait yaradır. Ruslara kalan tək Rusiya. Təbii ki, məncə onlar o fikir edədir. Və nə qədər cavan oradan qaça bilsə, onlar üçün məncə bu ziyan yox, habelə sərfəlidir. Mən sizə bunu deyirəm. Təbii ki, ehtiyatda olan zabitlər, ofiserlər aparacaq, savaş dayanmayacaq, həmişə demişəm, bu savaş gərgin halına alacaq. Amma 3-cü, 4-cü mərhələlərə hələ çoxdur, yəni aylar var. O yüzden hələ ki, tələsərək qaçmaq lazım deyil təşviş içinə düşərək. Vəziyyətə pozisiyaya baxaraq hərəkət elə. Hələ hazırda qorxuraq düşən insanlar sabahki gün qaydanda ola bilər kimlərsə tutub basın içəri, ola bilər onlar sonra ölkə daxilindən çıxmağa qoymasın, aparıb dərhal onları bassınlar əskərliyə. Ona görə hal-hazırda qaçmaq məsləhət vermirəm. Təbii ki, ehtiyatda olan zabitlərə demirəm bu sözü. Qizirdi, zabitdi, serjantdı. Söhbət adi, yaşı 25-dən də əsas çox olan fərq yoxdur. Əskərlikdə, əskərlik çəkib gələn insanlaradır. Çox da təşviş içinə düşmək lazım deyil. Bu 3-cü dünya müharibəsi təbii ki aparacaqlar yavaş-yavaş, amma tək Rusiya yox, bunu başqa ölkələr, bölgələrdə qarışdıracaqlar bu məsələyə. Zaman gələcəyi görəcəksiniz. Hal-hazırda Rus 2 başlı oyun oynayır. Bu oyunlarda Türkiyədə, İranda, bütün bölgələr bu oyuna qarışacaq. Dünya müharibəsində həmişə demişəm, tək qalıb. Bugünkü gün bu qədər ciddi deyənlər, heç yerdə heç bir şey ortalığa qoya bilməyən bir Vanganın adına yazırlar bəzi saytlar, onun reytingi vaxtında çoxdur deyə. Ortalığa dəqiqliyi ilə mənim dediyi proqnozlar olduğu halında bunu deyən yoxdur. Neyse, yaşayarıq, baxarıq.